Prezident İlham Əliyev BMT-nin Avropa üzrə iqtisadi komissiyasının icraçı katibi Tatyana Molçanın qəbul edib, söhbət zamanı qarşılıqlı maraq doğuran məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Bununla bağlı daha ətraflı məlumatları növbəti buraxılışlarımızdan əldə edə bilərsiniz. Prezident İlham Əliyev İslam Əməkdaşlıq Təşkilatına üz dövlətlərin əmək nazirlərinin Bakıda keçirilən 5-ci konfransının iştirakçılarına müraciət ünvanlayıb, müraciətin mətni prezidentinin köməkçisi Natiq Əmirov oxuyub. Qeyd edək ki, İslam Əməkdaşlıq Təşkilatına üz dövlətlərin əmək nazirlərinin Bakıda keçirilən 5-ci konfransının nazirlər sessiyası keçilir. Tədbir Qurani Kərimdən ayələrin oxunması ilə başlayıb. Toplantıda əmək və əhalinin sosial müdafiəsi naziri Sahi bilbabayev, İslam Əməkdaşlıq Təşkilatının baş katibi Hüseyn İbrahimtah İslam Əməkdaşlıq Təşkilatı Əmək Nazirlərinin 4-cü konfransının sədri kimi Səudiyyə Arabistanının İnsan Resursları və Sosial İnkişaf Nazirinin müavini Adnan Abdullah Əl-Nuaminin çıxış edəcək. Sonra konfransın sədri və büronun tərkibi seçiləcək.